Nədən danışırıq? Biz ailə münaqişələri və əlbəttə ki ailə daxili problemlər, boşanmalardan danışırıq. Roma Bəkən ilk öncə ondan başlayıq, düzdür, bayaq sadaladınız, amma təcrübənizə əsaslanaraq ailə daxili münasibətlərin əsasən səbəb nə olur? Ümumiyyətlə, niyahın pozulması ilə bağlı halları nəzər yetirdikdə görərik ki, biz bir neçə kateqoriya bölmək olar bu cür halları. Çünki heç bir ailə digərinin alternativi deyil. Yəni, hər ailənin spesifik özündən məxsus xüsusiyyətləri var və bundan törəyərək münasibətlərin də kəskinləşməsinin səbəbləri müxtəlif ola bilər. Biz bunu, məsələn, ilk öncə qeyd etməliyik ki, hələ də təəssüflər olsun ki, ailə daxili məişət zorakılığına bağlı məsələlər bugün də qalmaqdadır. Yəni, ərin, qadın üzərində baskısı, belə deyək, fiziki təsiri, eyni zamanda onun psixoloji travma yaşatması, məhdudiyyətlərin qoyulması. Bəzən görürsünüz ki, iki ailə təhsil almış şəxsdir, lakin digəri əmək fəaliyyətindən məşğul olmağa icazə verilmir, adi dükanlara belə getməyə imkan verilmir. Təbii ki, digər tərəf öz haqqını, hüququnu tələb edir və bu halda artıq söz söhbətlər yaranmağa başlayır. Bu ailənin sonunu gətirir hətta bu cür vəziyyətlər. Digər hallarla bağlı qeyd edə bilərik ki, ən geniş yayılmış hallar məsələn spirtli içki aludəçiliyi yaxud narkomaniyaya quruşanan şəxslərlə bağlı, yəni zərərli vərdişlərlə bağlı. Əvvəllər məsələn bu vərdişləri olsa da bəzən bir üzə vermirlər, bəzən nigaha daxil olmadan öncə özlərini təmiz, əxlaqlı, ümumiyyətlə bu cür vərdişləri olmayan şəxs kimi göstərsələr də daha sonrakı dönəmlərdə məlum olur ki, həqiqətən bu cür vərdişləri var və bu da ailə daxili münaqişələr üçün çox ciddi bir təkan verir. Belə deyək ki, o vasitələrin təsiri altında düşərək ailələrini çıxılmaz bir duruma qoyurlar. Həm maddi cəhətdən çətinlik yaşadırlar, həmçində mənəvi cəhətdən heç cür bərpa olunmaz bir vəziyyətə gətirirlər. Mən qeyd etməliyəm ki, nigahın pozulması ilə bağlı hallardan ən geniş yayılmış hallarda digər şəxslərin ailəyə müdaxiləsi ilə bağlıdır. Təcrübəmə söykənərək bildirirəm ki, xüsusən qaynanaların, digər qohumların, baldızın və s. yəni digər ailə üzvlərinin ailəyə birbaşa müdaxiləsi, hətta onların hansı geyimi geyinəcəkləri, harda istirahət edəcəklərini, nə qədər gəlirə sahib olduqlarını və ümumiyyətlə ailənin özünü sərbəst buraxmırlar ki, özlərinə uyğun bir məqsədləri olsun, bir ailə planlaması etsinlər və öz həyatlarını özləri qursunlar ki, sabah da bu ailənin möhkəm təməl üzərində qurulduğuna görə davamlı xarakter daşısın. Yəni, digər şəxslərin də müdaxiləsi heç də bu cür proseslərdə az deyil. Və bir kateqoriyada qeyd edə bilərik ki, maddi imkansızlıq səbəbindən insanlar bugün sosial şəbəkələrdən, televiziyalarda bahalı geyim tərzində geyinmiş insanları, bahalı həyat tərzi keçirdən şəxsləri görərək həvəslənirlər. Bir növ elə bilirlər ki, əgər ər olmasa onlar müstəqil hərəkət etsələr, adətən xanımlar bu cür yolu seçirlər. Bu arada indi bütün bəylər sizə deyim, lider halal olsun. Ürəyimdən keçəni dedi də baba vəkillə. Bunu gözləyirdim, dedim. Bəli, olur bu hallardakı. Yəni onlar öz imkansızlığın daşını atmaq deyək, bu cür yanaşaraq istəyirlər ki, nigahlarını pozsunlar və müstəqil həyat tərzi keçirsinlər. Heç də təəssüflər doğurur bu cür hallar, çünki uğurlu nəticələnmədiyi hallar daha çoxdur. Hansı ki, bir-iki nəfərdə bəlkə də onlar öz karyeralarını, öz həyat tərzlərini mükəmməl şəkildə qura bilərlər, lakin əksər hallarda uğursuzluqla nəticələnir. Lakin xüsusi bir məqamını qeyd etməliyik ki, bütün ailə münaqişələrdə ən çox zərər çəkən şəxslər məhz az yaşlı körpələrdir. Çünki adətən yaşlı insanların nigahın pozulması o qədər də maraqlı, meyilli olmurlar. Həmçində övladlar böyüdüyünə görə bunu o qədər də hiss etmirlər. Lakin nigaha daxili 3-5 ildən sonra ailəsi dağılan şəxslər, mən hesab edirəm ki, bu kateqoriyadan olan şəxslərin də sayı həddindən artıq çoxdur və özləri ilə 2-3 övladı da belə deyək ki, bataqlığın içinə sürüklüyürlər, onları çarəsiz durumda valideynlərin hər hansı birinin himayəsində saxlamağa məcbur edirlər. Mən hesab edirəm ki, hər bir ailənin ilkin olaraq heç ailə qurulmamışdan qabaq planlaması düzgün olmalıdır. Onların harada yaşayacağı, nə cür dolanacaqları, ümumiyyətlə öz imkanlarını real dəyərləndirməlidirlər. İkinci, hər bir qərarı verəndə övladlarını fikirləşməlidirlər, digər ailə üzvlərini fikirləşməlidirlər. Çünki bəzən görürsünüz ki, hər iki valideynin özünün, belə deyək ki, ağılsızlığından, şüursuzluğundan böyüklər əziyyət çəkirlər. Nənə, baba bu övladı ömür boyu saxlamalı olur. Nə deyilir, bir valideynin səhvləri üzərində övladlar əziyyət çəkir və həqiqətən də bu bir balaca xoşa gəlməz bir haldır. Və hal-hazırda dinləyicilərimiz soruşur, efirdə kimdir dostlar? Nəzərinizi çatdırım ki, bugün bizim ekspert qonağımız Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü vəkil Raman Qaraşovdur.
Bax elə siz də ailə münaqişələri və əlbəttə ki, ailə daxili problemlər yaranırsa, boşanmalar, alimentlərlə bağlı hər hansı bir sualınız varsa, buyurun bizə canlı yayıma zəng edərək sualınızı birbaşa ekspert qonağımıza, Vəkillər Kollegiyasının üzvü Vəkil Roman Qaraşov ünvanlayın. Damat nə deyir? Roman bəy, Aynur Ağabalayeva soruşur ki, xahiş edirəm deyin, əgər uşaqlar atası ilə eyni ünvanda qeydiyyatdadırlarsa, o uşağa oradan nəsə düşürmü? Ümumiyyətlə, pay bölgüsü ilə bağlı, yaxud yaşayış sahəsindən istifadə ilə bağlı, əslində qeyd etməliyik ki, mövcud qanunvericilik olduqca mürəkkəbdir. Çünki 2009-cu ilə qədər olan normativ sənədlər tamam başqa cürdür. 2009-cu ildən yeni mənzil məcəlləsi hazırlandı, qüvvəyə mindi, belə deyək ki, bu halda tamamilə başqadır. Amma uşaqların ümumiyyətlə, əmlakdan pay hüququ ilə bağlı hər hansı bir məsələ müzakirə mövzusu deyil. Çünki uşaqların payından yox, nikah dövründə əldə olunmuş əmlakın pay bölgüsündən söhbət gedə bilər. Bu da ər-arvad arasında olan münasibətlərdir. Uşaqların həmin yaşayış sahəsindən istifadə ilə bağlı hüquqları məsələsi ortaya çıxa bilər. Çünki məlumdur ki, yaşayış sahəsindən istifadə valideynlərin yaşayış yerinə görə müəyyən edilir. Yəni ərin və ya arvadın qeydiyyatı haradsa, yəni ata və ya ananın qeydiyyatı haradsa, uşaqların qeydiyyatı da ona müvafiq müəyyənləşdirilir. Çünki azyaşlı uşaqlar təbii ki, özləri müstəqil yaşayış ünvanı seçməkdə sərbəst deyillər. Buna görə də onların pay bölgüsündən yox, yaşayış sahəsinin istifadəsi ilə bağlı məsələ mübahisələndirilə bilər. Daha sonra deyir, bir dinləyicimiz sual verir ki, əgər atası başqa ölkədədirsə, uşaqlarına aliment vermirsə, onda nə etməliyəm? Bəli, bu da aliment ödənişlərlə bağlı ən böyük çətinlik doğuran məqamlardan biridir. Qeyd etməliyik ki, belə olan halda şəxsin yaşayış yeri müəyyənləşdirilməlidir. Əgər dəqiq yaşayış yerinə bəllidirsə, harada yaşayır, hansı ölkədə yaşayır, onunla bağlı, belə deyək ki, Ədliyyə Nazirliyinin yanında Beynəlxalq Əməkdaşlıq İdarəsi var. Həmin idarəyə müraciət etməklə, həmin məhkəmə qərarının icrası ilə bağlı ölkələrarası əməkdaşlıq çərçivəsində həmin icra sənədi göndərilə bilər həmin ölkəyə və oradan vaxtı-vaxtında tutularaq aliment ödənişi təmin oluna bilər. Lakin əgər şəxs alimenti ödəmirsə, digər bir məqamı qeyd edim bu hallarla bağlı, həmin şəxslərin, aliment ödənişi etməyən şəxslərin axtarışı elan olunur və o şəxs ölkəyə daxil olduğu təqdirdə dərhal o saxlanılaraq hüquq-mühafizə orqanlarına təhvil verilir və ya ödənişi etməli olur, ya da ki, hər hansı bir məsuliyyət daşımalı olur, inzibati və ya cinayət məsuliyyəti. Digər bir dinləyicimiz deyir ki, mən subayam, amma deyirəm ki, subay adam alanda da elə qız almalı. Yəni, yetim qızı almalısın ki, söz-söhbət də olmasın. Aman Allah, yetməyən ki, anasız atasız qız. Yəni, əslində siz anasız atasız bir xanıma sahib çıxırsınızsa, nə xoş bizə, amma bunu daha gözəl söyləmiş olsaydınız. İnanın, mənə rəğbət qazandırardınız. Cəmaat da bunu dinləyib daha gözəl sözlər söyləyir. Əlavə olaraq qeyd edim ki, ümumiyyətlə, nikahı pozulan ailələrlə bağlı hər gün demək olar təmasda oluruq və bir məqamı qeyd eləyək ki, heç vaxtı dəqiq bir düstur, aksioma yoxdur ki, məsələn, bu kateqoriyadan olsa şəxs nikah pozulmayacaq. Yəni, bu risk hər bir ailədə əslində var. Sadəcə olaraq ailə tərəflərin qarşılıqlı razılaşması əsasında birgə yaşayış qaydasıdır. Mən bunu tərifim bu cür müəyyənləşdirəm. Yəni, könüllü şəkildə insanlar bir yerdə yaşamaq istədikləri təqdirdə ailə olurlar. İram, zəngimiz var. Axşamınız xeyir, Cəsarət bəy. Axşamınız xeyir. Hardan yığmısınız bizə? Ay Cəsa. Daimi izləyiciyəm. Təşəkkür edirəm. Hardan yığmısınız? Ağdaş rayonundan. Ağdaş rayonundan. Cəsarət bəy, buyurun. Bugünkü mövzumuz ailə münaqişələri və məhkəmə prosesləri. Yəni, şükürlər, ailəmlə bağlı problem yoxdur. Şükür. İnşallah yaxşı. Amma dostumla bağlı müraciət eləmək istəyirəm. Buyurun. Onu da salamlayıram. Təşəkkür edirəm. Mən sualım bundan ibarətdir ki, qardaş, bu dostumun həyat yoldaşına xəyanət elədi. Yəni, onu bir oğlanla danışarkən tutdu və onu evdən qovladı. Onların uşaqları var. Amma bunların nikahları yox idi. Dövlət nikahı yox idi. Bu uşağı almaq istədi. Yəni, buna icazə vermədi. Bunu necə eləyə bilər? Atalığını təsdiq etmişdi mi? Yəni, atalığını təsdiq etmişdi mi həmin şəxs? Uşaqların doğum haqqında, atalığını təsdiq etmişdi də, yəni doğum haqqında şəhadətnaməsində ata olaraq adı qeyd olunur. Yox, bilməm, daha onu bilməm, yəni deyə bilməm, amma yəni dedi ki, yəni getdi uşağı almaq istəyir, uşağı vermədilər. Uşaqların neçə yaşı var? Ha? Uşaqların neçə yaşı var?
uşaqlar bir yaşlara tamam olmamış. Yəni tamam da öyrək. Bir yaş körpədirlər onda. Əslində qanun əgər nikahda olmuş olsaydı bir yaşa qədər heç boşanmırdılar. Aydındır sualınız. Təşəkkür edirəm. Cavablandırıram. Cəsarət bəy, o zaman dinləyin. Roman bəy sizin sualınızı cavablandırır. Və əlbəttə bu problemi olan bütün dinləyicilər də dinləyə bilər. Buyurun Roman bəy. Ümumiyyətlə valideynlik hüquqları bərabər olsa da, yəni ata-ananın övlad üzərində hüquqları bərabərdir. Bəzən də atalar şikayət edirlər ki, nə üçün əgər hüquqlar bərabərdirsə, yalnız ananın himayəsinə verilir. Qeyd olunmalıdır ki, bu həm ölkə qanunvericiliyinin tələbidir, həm Ali Məhkəmənin bu sahədə verdiyi plenum qərarları, tövsiyəli xarakterli qəbul etdikləri qərarlar, eyni zamanda Azərbaycanın qoşulduğu beynəlxalq sənədlər də, BMT-nin hətta uşaq hüquqlarına bağlı sənədlər də təsdiq edir ki, ana nəvazişini, ana qayğısını hər bir halda heç də ata əvəz edə bilməz. Yəni atanın nə qədər imkanlı olmağı, nə qədər maddi vəziyyətinin, maddi durumunun, istər sağlamlığına bağlı, istər digər hallarla bağlı şəraitinin yaxşı olması hələ uşağın atada qalması demək deyil. Ananın bir mesaja görə biz də bu cür hallarla çox rastlaşırıq və hər hansı bir telefon danışığına görə, yazışmasına görə analıqdan məhrum etməsi məsələsi, ümumiyyətlə anadan övladların alınması və onun hüquqlarının tamamilə əlindən alınması təbii ki, bu da haqq ədalətə söykənən bir qərar olmazdır. Qeyd edilməliyik ki, Azərbaycan Respublikasında 3 yaşına qədər uşaqların bir mənalı olaraq anada qalması məsələsi var. 10 yaşına qədər olan uşaqlarda da hər bir halda Ali Məhkəmənin plenum qərarında göstərilir ki, uşağın fikri nəzərə alına bilər. Yəni bu hətta o demək deyil ki, yenə də məhz atada qalmalıdır yaxud anada qalmalıdır qərarın verilməlidir. 10 yaşından sonra olan uşaqlar mütləq dərəcədə fikirləri soruşulur. Lakin uşağın mənafeyinə xələl gətirən hər hansı bir davranış, hər hansı bir hal mövcud olarsa, uşaq hətta istəsə belə digər valideynə verilmir. Yəni uşağın fikri qəti deyil. Ona görə də qeyd olunan hallarda uşaq az yaşlı olduğuna görə digər dinləyicilərimizə də məlumat veririk ki, yəni adətən anada qalmalıdır. Yəni qanun bu cürdür. Bəzən təəssüflər olsun ki, bizim də icraatımızda müəyyən işlər vardır ki, bu hallarda atanın himayəsinə verilməsi hallarına bağlı da məhkəmə qətnamələri qəbul olunur. Lakin o qətnamələrin özünün də ləğv edilmə perspektivi vardır. Müraciət oluna bilər və məhz uşağın anada qalması ilə bağlı hüquqları təmin olunmalıdır. İşi bilənə həvalə et. Qonağımız isə nəzərinizə çatdırım ki, Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü vəkil Roman Qarraşovdur. Gəlin görə Roman bəy, cəmaət nə deyir? Cəmaət deyir ki, qadın ərinə xəyanət edirsə, o qadına nəinki uşaq qala bilməz, heç uşaqları görmə icazəsi də olmamalıdır. Əslində qanunda belə bir şey yoxdur, düzdürmü? Bəli, bir daha toxunmaq istəyirəm bu məsələyə ki, heç də qadınlardan az kişilər xəyanət etmir. Ona görə də onda əksər atalar, bəli, əksər atalar onda atalıqdan məhrum edilsin. Ona görə də xahiş edirəm fikirlərinizi bildirərkən də bir qədər obyektiv olsaq yaxşı olar. Daha sonra digər bir dinləyicimiz Sabina xanım soruşur ki, dövlət nikahımız Azərbaycanda olub. Boşanma Rusiyada. Uşaqlar baba evində yaşamaq hüququ varmı? Yəni ki, Rusiyada yaşamaq hüququ. Nikah Bakıda, Azərbaycanda olur, boşanma isə Rusiyada. Uşaqların baba evində yaşama hüququ varmı? Qeyd etmək istəyirik ki, bayaq da yaşayış səsindən istifadə hüququ ilə bağlı məsələlərə aydınlıq gətirdik. Valideynlərdən hər hansı birinin yaşayış yeri üzrə uşaqlara yaşayış hüququ verilə bilər. Lakin nənə babanın özünün razılığı olmadan onun evinə heç kim soxula bilməz, heç kim o evdə yaşaya bilməz. Hər bir halda mülkiyyətçinin hüquqları qorunur. Bu o deməkdir ki, yaxın qohumların, özlərinin, hətta ən yaxın qohum olsa belə, onlar özləri razılıq vermirlərsə, onların mülkiyyətinə qəsd edərək onların evinə daxil olmaq, orada yaşamaq olmaz. Mustafa bəy belə sual versə, bu sualı siz cavablandırdınız. Deyir ki, nəyə görə ərlə arvad ayrılanda uşaq məhz anaya verilir? Bəlkə atanın yanında uşaq daha xoşbəxt olacaq. Əslində siz bu sualı cavablandırdınız. Siz qısaca bir də keçək. Bəli, kifayət qədər hesab edirəm ki, cavablandırdım və 10 yaşından sonra onsuz da atada qalmaq ehtimalı böyükdür uşağın. O az yaşlı uşağın məsələn onun gigiyenik qaydalara riayət etməsidir. Digər məsələlər vardır ki, onu anadan yaxşı təbii ki, ata bacarmaz. Adətən də atalar işdə olurlar və onların gün ərzində körpə az yaşlı uşaqları nəzarətsiz saxlamaları digər faciələrə səbəb ola bilər. Hər bir halda ona görə də anada qalmasına üstünlük verilir. Lakin 10 yaşından sonra uşaq öz davranışlarının mahiyyətini dərk etdikdən sonra atadan qalmaq ehtimalı artır və hər iki tərəf bu barədə razılığa gəlsələr, təbii ki, övlad atanın da himayəsində qala bilər. Yəni qanun qadağan eləmir bunu. Əslində bir məsələ də baş verir, mən sizdən soruşum ki, əgər övladlar əkizdirsə, iki uşaqdırsa, valideynlər razılığa gəlsələr, bir uşaq atada, bir uşaq anada qala bilərmi? Ümumiyyətlə uşaqlar barəsində əgər qarşılıqlı razılaşma varsa,
bu zaman məhkəmə müdaxilə etmir. Yəni ana razılıq verirsə əgər uşağın atada qalması ilə bağlı və ata qəbul edirsə uşağı, onun yaşından asılı olmayaraq, hətta bir yaşında o körpə olsa belə, onun atada qalması ilə bağlı heç bir problem yoxdur. O zaman heç kim aliment ödəmir. Xeyr, əgər iki övladdırsa, biri digərində qalırsa, bu zaman heç kim aliment ödəmir. Ümumiyyətlə alimentlə bağlı birazdan daha ətraflı məlumat verərik. Aliment yalnız uşağa ödənilən ödənişdə deyil. İram, zəngimiz var. Musa bəy, axşamınız xeyir. Salam, axşamınız xeyir. Hardan yığmısınız bizə? Sizin hamınızı salamlayıram. Mən bu dəqiqə yoldayam. Yəni, Bakıdasınız, yoxsa rayon bölgəsində? Yox, uzaq tərəfdə Bakıya gəlirəm, bəli. Sağ salamat gələsiniz. Yük maşında. Buyurun, eşidirik sizi. Musa bəy. Yəni, pozmuram qaydaları. Afərin, afərin, afərin. Eşidirik sizi. Müəllimə bir sualım var idi. Mənim bir dostumun qardaşı, böyük qardaşı, yaşlı adamdır, 72 yaşı var elə, yoldaşının da, özünün də. Onun üç övladı var, amma böyük övladında bir elə 40 yaşı var. 80-ci il təvəllüddü. 20 ildir bunların atası ilə oğlunun arasında münaqişə var. Münaqişə ki, oğlu atasına qulaq atmır da, elə qovur evdən. Biri 20 ilə yaxındır elə atası, qardaşı ildə, anası da başqa yerlərdə yaşayırlar. İndi hal-hazırda o yoxdur burada, gediblər evlərində yaşayırlar. Hansı bir milisə də polisə bir neçə dəfə müraciət olub. Onlar deyir, bizdə elə bir qanun yoxdur ki, bunu müəyyən edən. Onun evdə nə bilim, yaşamaq haqqı var, hüququ var, payı var, nəyi var. Sata da bilmirlər ki, heç olmasa bir çıxıb gedib başqa bir yerdə olsun. Hı-hı. Çox azın-azalı vəziyyətdir. Aydındır sualınız, təşəkkür edirik, cavablandırıram. O zaman Musa bəy, dinləyin, sizə də yolda sağ salamat, inşallah gəl Bakıya da çıxasınız. Çox sağ olun, var olun, təşəkkür edirəm. Buyurun, dostlar, sizə nəzərə çatdırıram ki, sizin də əgər Raman bəy sualınız varsa, özəlliklə mövzu ailə münaqişələri və məhkəmə prosesləri ilə bağlıdırsa, o zaman canlı yayımı siz də zəng edə bilərsiniz. Sualınız varsa zəng edin. 055 355 4101. Harda qalmışdıq? Buyurun Raman bəy. Ümumiyyətlə, qeyd etmək istəyirik ki, oxşar situasiyada kifayət qədər çox vətəndaşlarımız var. Birinci növbədə hər kəs bilməlidir ki, mülki mübahisələr, əmlak mübahisələridir, ailə daxili məsələlərdir, yəni əmlak xarakterli, alimentlə bağlı, digər uşağın kimin himayəsində qalmasından bağlı. Polis və digər hüquq mühafizə orqanları bu məsələlə məşğul olmurlar. Təbii ki, polisin səlahiyyətində olmadan o ailəyə birbaşa müdaxilə etməsindən də qanuni forması imkanı yoxdur. Lakin bu o demək deyil ki, qanuni imkanlar tükənib, məhkəmə qaydasında bu məsələlər öz həllini tapmalıdır. İlk növbədə həmin əmlakın kimin mülkiyyətində olması məsələsi araşdırılmalıdır. Yəni, atanın mülkiyyətindədirsə, onun hüquqları heç bir halda məhdudlaşdıra bilməz. Lakin rayon yerlərində, ümumiyyətlə köhnə ata-baba mülklərində adətən paylı mülkiyyət olur. Yəni digərlərin də oxşar payları olur orada, bərabər payları olur. Məsələn, 4-də 1 isə, 5-də 1 isə və s. Belə olan halda da məcburi qaydada pay bölgüsünün həyata keçirilərək hər kəsə çatacaq əmlakı özünə verməklə digərlərini məhdudlaşdırmaq olar. Yəni sənin əmlakın bu həddədir. Yəni bu əmlakın bu hissəsində, bu otağa cavabdehsən, yaxud həyətin bu hissəsində mülkiyyətində sənin digərinə müdaxilə eləyə bilməz. Ümumiyyətlə, əgər həmin atanın əmlakıdırsa, yəni oğlan övladı yaxud digər övladları orada sadəcə qeydiyyatdadırsa, o qeydiyyatın kompensasiyadan əvəz olunaraq ləğv olunması məsələsini qaldıra bilər ki, məhkəmə qaydasında həmin şəxs mülkiyyətçi kimi digər şəxslərin, yəni istifadə edən şəxslər o mülkiyyətçinin əmlakına qəsd edirlər, ondan istifadə hüququnu məhdudlaşdırırlar. Buna görə də həmin istifadə qeydiyyat ləğv olunmalıdır və o müvafiq kompensasiyanın əvəzlənməlidir ki, həmin şəxs də, yəni qeydiyyatda olan şəxs özünə bir yaşayış sahəsi belə deyək ki, ala bilsin, yaxud orada yaşaya bilsin. Bu da adətən həmin ərazidə 3 illik icarə haqqına bərabər bir məbləğ olur. Məsələn, aylıq 200-300 manatdan belə hesablasaq, 7-8 min, 10 min dəyərində kompensasiyanın əvəzlənərək həmin şəxsi uzaqlaşdırmaq mümkündür. Yəni, bu məhkəmə icraatın işidir. Hər bir halda işin faktiki halları araşdırmalıdır. Çünki biz müxtəlif situasiyalar sadaladıq. Hər biri ilə bağlı icraatda müxtəlif üsullarla, müxtəlif normalarla həyata keçirilir. Hüququm haqqındır.
Gəlin görə cəmaat nə deyir? Roman bəy 69-60 qeyd edir ki, Firə xanım, mən 2 ildən çoxdur ki, boşanmışam. Məhkəmə qərarı ilə 2 uşağa 300 manat pul kəsib. Amma mənim aylıq gəlirim 290 manatdır. Xahiş edirəm, sualımı oxuyun. Mən nə edə bilərim ki, məhkəməyə sənəddə göndərmişəm, amma hələ baxılmayıb. Maaşımı çıxarsınlar. Yəni əmək haqqım 290 manatdır, amma uşağa görə 300 manat aliment kəsilib. Nə etsin? Atadır. Ümumiyyətlə qeyd etməliyik ki, hər bir uşaq üçün minimum təminatların, yəni minimum ödənişlə bağlı, hər il yaşayış minimumla bağlı qanun qəbul olunur. Burada da uşaqlar üçün məbləğlər göstərilir. 2020-ci ilin rəqəmlərinə görə bu 170 manatdır, yəni 300 manat hətta biraz humanistlik ediblər açıqı, çünki bir uşaq üçün 150 manat təxminən məbləğ müəyyənləşdiriblər. Ona lakin, görə sesi salmasın. Lakin Respublika üzrə bu rəqəm 170 manatdır. Hər bir vətəndaş bilməlidir ki, nikah pozularkən azyaşlı uşaqların təminatı baxımından aliment ödənişlərinin bugünkü gündə minimum rəqəmidir bu rəqəm. Ali Məhkəmə Plenumun isə tövsiyə xarakterli bir qərar qəbul edib ki, ümumiyyətlə 170 manat əhalinin hətta vəziyyəti, gəlirləri qənaətbəxş olmasa belə, o 170 manatdan aşağı məbləğdə qətnamələr qəbul olunmasın. O nə üçündür? Çünki bu insanın, yəni körpə uşağın həyatda qalması üçün minimum səbətdir. Yəni minimum ehtiyacların ödənilməsidir. Adicə bir lakin, deyək ki, uşaq bezi özü elə gəlib neçəyə çıxır aylığına. Bəli, mən onu qeyd etmək istəyirəm ki, bugünkü gündə 170 manat belə hesab edilir ki, bir insanın bir ay ərzində az yaşlı körpənin özü də saxlanması qeyri-mümkündür. Yəni bu rəqəm rəqəmin kiçildilməsi yox, daha da artırılması lazımdır. Lakin əhalinin də maddi vəziyyəti məlumdur ki, yaxşı deyil. Pandemiya vəziyyətində karantin rejimi ilə bağlı bəzi kateqoriya şəxslər, ümumiyyətlə işsizlər, o aliment ödənişlərini gecikdirirlər, öz körpələrini çıxılmaz vəziyyətdə qoyurlar. Lakin hər bir halda bilməlidirlər ki, bu qərar qanunidir. Yəni qanunsuz deyil. Firam, zəngimiz var. Axşamınız xeyir. Axşamınız xeyir xanım. Şəhvələt bəy, hardan yığmısınız bizə? Mən Bakıdan yığmışam, Zabrat qasabasından. Maşallah, yerlimsiz ki onda. Tamam, buyurun, eşidirik sizi. Özüm canım zonasındayım. Mənim deməyim odur ki, bu boşanmalar əvvəl də vardı, təsadüf var idi. Amma bu aliment söhbəti çıxdı 170 manata. Vallah billah. Bu qadınları yoldan hamısı, çoxu hamısını demirəm, astagfirullah. Bəzi qadınların yoldan çıxardan hamısı 170 manatdır. 170-100, 3 dənə uşağı var, 550 manat pul alacaq. Neyin yeri kişini o? Siz deyirsiniz 550 manatla qadın uşaqları yığacaq başına? 150-300 manatla ailə dolanır. Elə adam var ki, 300 manat ailə ala bilmir. Yəni deməyim odur ki, qadınlar, bu aliment söhbəti biraz çox bizdə. Mənim təki odur, yəni ki, arzum odur ki, siz kişi olsun, qadın olsun, kimdə günah varsa, alimenti ödəsin. Onu cəzalandırmaq lazımdır. Sən günahı kim müəyyənləşdirəcək? Günahı kim müəyyənləşdirəcək? Məhkəmə müəyyənləşdirəcək? Günahı müəyyənləşdirmək nə var ki? Haqqı haqdan ayırmağa nə var ki? Onu adi 25 yaşında adam dairənən ki, tembolu məhkəmə. Günah kişidədir, kişinin canına üzr istəyən, biraz köbü danışdırmaq istəyən. Kişidən o alimenti alsınlar. Əgər qadında günah varsa da, qadından heç uşaq yox, heç qadına o pis işlərdən deyirlər. İndi Allah uzaq eləsin. Şəhvələt bir dənə sizin kəlməsi düzdür. Mən belə bir kəlməsinə bunu özüm üçün bir standart deyil, ümumiyyətlə deyirəm. Deyir ki, pis qadını da yaxşı edən kişidir. Yaxşı qadını da pis edən kişidir. Çünki biz zərif cinsin nümayəndəsi. Bizə deyəndə ki, yumruğu vuranda ki, otur. İstərsiniz qadının qəlbi qırılır. Amma desən ki, dur otur, durma, otur. Şirin dillə desən, valla inan qadınlar oturacaq. Yaxşı kişini yaxşı qadın kişi eləyir. Bəli, o da var. İzləyirəm xanım, indi qulaq az da düşmüşəm, nəyə qoy danışam. Buyurun, buyurun. Mənim xanımım, Allah biləsin sən. 8 uşaq böyüdüb, 16 nəvəsi var. Maşallah. Maşallah günün olsun. Maşallah. Olmayanlar qismət. Yəni deməyim odur ki, biz 8 uşağı indiki uşağı saxlamaq mümkün deyil. O qədər hərəsinin adının əlində bir dənə telefon, uşaqlar da hamısı zaylaşır. Yəni ki, biraz pis tərbiyə. Pis tərbiyə deyim, necə deyim, pis örgəncəli olurlar. İndi hüquqçu da oturub orada, o birisi də. Valla bilə bu alimin söhbəti biraz o haqqı
kim günahkardı, alimenti o versiydi süper olardı. Valla süper olardı. Bir o köhne kişiler ümumiyyətlə boşanmırdılar. İndikilər neydi? Səbirsiz olublar. Teşekkür ederim. Bir de evden zəng elədilər. Sizə dedi bir danışığa göre evi, kadını evden qovaba. Bəli. O düzgün deyil. Onu başa İndi her an öz fikri vardı. Biz herkesin fikrini necə yanaşa bilər. Düzdür mü? Hörmətlə yanaşırıq. Mən məkəm haqsız danışdım. Mənim fikrimle niye razılaşırsın? Həmcə haqqı, haqqı. Allah haqqını haqqa vermesin. Teşekkür ederim. Çok minnettarım size. Herkesin öz fikri var. Fikrine subyektiv yanaşır. Diğer dinleyicimiz de dinleyin. Daha sonra. Amil Bey. Bəli, bəli. Radion səsini alaq zəhmət olmasa. Aldım. Şahfəlet bəyin sualını. Zəhmət olmasa sualım var bizim hüquşunasa. Şahfəlet bəyin sualını indi cavablayacaq. Ona qədər də Amil bəyin bir dənə sualını dinləyək. Buyurun Amil bəy. Mən pensiyasıyam. Sağlamlıq imkanlarım məhduddur. Mənim bu alimentlə əlaqədar problemdə məsələn mənim pensiyada pensiyam belə deyək də pensiyalarım 503 manatdır. Mən də döyüşçüyəm onun üçün də. 503 manat hükumətdən aldığım gəlir. Mən sağlamlıq imkanlarım məhdud olduğu üçün mən buradan nə qədər aliment verməliyəm və mənim yaşayış minimumum, özümün qalmağım üçün yaşayış minimumum təmin olunmalıdır ya yox? Sualınız var mı? Sizin hal-hazırda nikahınız bozulub yoxsa necə? İş məhkəmədədir. Neçə övladınız var? 3 övladım var, birinin 18 yaşdan yuxarıdır. O birilərin yaşı neçədir? O birilərin yaşı azdır bəli. Neçədir? Birinin 9, birinin 5. Aydın. Orada sağlamlığı məhdud olan uşaq yoxdur ki? Yoxdur. Sağlamlığı məhdud olan uşaq mənəm. Bir özürsünüz. Mən döyüşlərdə işləcəmişəm. Yəni bilə yara salmışam. Bununla alaqada mən də prezident müavinət alıram. Bir də pensiya alıram. Hamısında cəmi 503 manatdır. Mən bundan nə qədər aliment ödəməliyəm və nə qədər mənim yaşayış minimum özüm üçün yaşayış minimum saxlanmalıdır. Mən bunu araşdırmaq istəyirəm. Əlavə sualınız var mı? Xeyr, yoxdur. Təşəkkür edirik Amil bəy, çox sağ olun. Buyurun Roman bəy, gəlin ilk olaraq istəyirsiniz. Hər iki məsələyə istəyirəm. Şahfələt bəyin sualını cavablayır. Deyir, əgər günah hansı tərəfdədirsə, alimenti zəhmət çəksin. Ya qadın ödəsin, ya kişi. Bunu necə təmin edə bilərik? Var mı belə bir qanunda? Hörmətli axsaqqalımıza belə bir məsələni demək istəyirəm ki, ümumiyyətlə çıxışımın əvvəlində qeyd elədim ki, nikahın pozulmasına bağlı hallar olduqca mürəkkəbdir. Məsələn, digər şəxslərin ailəyə müdaxiləsi nəticəsində nikah pozulubsa, bu halda necə olacaq onda? Həmin şəxs mi aliment ödəyəcək? Xeyr. Yəni bu sadəcə şəxs bir vətəndaş kimi mövqeyini bildirir. Qeyd etməliyik ki, aliment uşağın saxlanma xərcidir. Bu qadının saxlanma xərci deyil, onun ehtiyaclarının ödənilmə xərci deyil. Yəni öz övladına şəxs baxmalıdır. Yəni qarşı tərəf onsuz da onun əziyyətini çəkir. Yəni ananın himayəsindədirsə, ana səhərdən axşama qədər o övladının qidalanması, geyimidir, o təhsilidir, hər şeylə məşğul olur. Yəni atanın da vəzifəsi odur ki, ən azı bunun minimum xərclərini ödəsin ki, həmin uşaq bir vətəndaş kimi, bir sağlam bir övlad kimi yetişsin, boya başa çatsın. Çünki açıqsa bir söz söyləyəcəm. Valla elə həqiqətən də mən indi burada hamıya deməyim. Elə atalar var ki, bayaq qeyd elədiyim kimi, minimum olaraq aliment kesilsə də artıqlaması ilə ödəyirlər. Elə də analar var ki, əgər atanın imkanı yoxdursa aliment ödəmək və görür ki, bu adam işsizdir, qadın özü yaxşı bir işdə işləyir. Çünki yaxın rəfiqələrindən biridir. Çox gözəl də dövlət işində işləyir. Özünün iki az yaşlı uşağı var və hətta hərdən olur anası ona deyir ki, bizim yanımızdakı əşi bir dəfə gəl o kişinə illərdir sən aliment ödəmir, deyir onun aliment verməyə nəsə, çünki bunun imkanı yoxdur. Mən ayağımı bir papağaca, bir ayaqqabıya diriyəcəmsə ki, ona aliment gətir, evladlarına qarşı soyacaq və məni də nifrət eləyəcək. Qoy ondan sonra evladlarına sevgisini bəxş etsin. Yoxdur da bu insanın pulu. Pulu yoxdur. Neyiniyim? Mən qazandıram, mən özüm məsələn ki, ödəyirəm də. Bəli, misallar çox ola bilər, lakin yenə də dediyim kimi bir qəlbləşmiş bir qayda yoxdur. Yəni necə ki ailələr müxtəlif səbəblərdən dağılır, boşanma halları olur, çox təəssüflər olsun ki, eyni zamanda alimentin ödənilməməsinin də müxtəlif səbəbləri ola bilər. Ümumiyyətlə aliment verilməməlidir fikri, yaxud da ki kim günahkardır o versin fikri isə bu təbii ki sadəcə bir mövqeydir. Hər bir halda ödənilməlidir, uşaqlara baxılmalıdır, övladların sağlam həyat tərzi keçirmələri üçün onların ən azından minimum tələbləri ödənilməlidir. Digər sualımızla bağlı isə qeyd edeyim ki, 503 manat... Növbəti sualımızı qoy bizim dinləyicilərin nəzərinə saxlatdırım. Demək, bizim bir dinləyicimiz var idi, zəng vurmuşdu və qeyd elədi ki, sağlamlıq imkanları məhdud bir şəxsdir. Əmək haqqısı 503 manat olduğuna görə soruşur ki, 3 uşağıma görə, 3 uşağının biri artıq yaşı 18 yaşdan yuxarı olduğuna görə, 2 uşağına görə məhkəmə prosesindədir hal-hazırda işi. Və Amir bəy maraqlanır ki, görəsən mən aliment nə qədər ödəməliyəm və özümə minimum nə qədər qalacaq? Düzgün mü vurğuladım? Bəli. Ümumiyyətlə aliment ödənişlərlə bağlı bayaq qeyd etdiyimiz 170 manat məbləğ o halda təyin olunur ki, sabit pul məbləği ilə
şəxsin gəlirləri sabit məbləğdə olmur. Yəni daimi gəliri olmur, yaxud əmək haqqı almır, pensiya almır və digər, yəni ödənişlər yoxdur. Mütəmadi ödənişlər olmadığına görə rəsmi ödənişlərdən söhbət gedir. Məcburən bu tətbiq olunur. Belə deyək ki, sabit məbləğdəki hər ay yeni bir qərar çıxarmaq məcburiyyətində qalmasın məhkəmələrdə, həmçində o qərarı icra etmək mümkün olsun. Qeyd olunan situasiyada isə vətəndaşın rəsmi gəlirləri var, lakin onun sağlamlığı ilə bağlı xərcləri də eyni zamanda mövcuddur. 3 övladından ikisi yetkin yaşına çatmadıqlarına görə, yəni 18 yaşına çatmadıqlarına görə onlara aliment ödəmək məcburiyyətindədir. Təbii ki, həmin alimenti məbləği isə ümumilikdə belə deyək ki, 3-də 1 belə deyək, gəlirlərin 3-də 1-i miqdarında müəyyənləşdirilməlidir. Lakin hər bir halda 170 manatdan az olmayaraq. Bu vəziyyətdə qeyd eləməliyik ki, şəxsin sağlamlığının məhdud olması, onun səhhəti ilə bağlı problemlərinin olması alimentin azaldılması ilə bağlı o vaxt nəzərə alına bilər ki, o həqiqətən tibbi sənədlər təqdim etsin ki, yəni mənim müalicə xərclərim aylıq məsələn sağlamlığın bərpası üçün kifayət qədər çoxdur və mən ən azından özümün də bir 200 manat, 220 manat əlimdə pul qalmalıdır ki, mən bazarlığımı edə bilim, yəni alış-verişimi edə bilim ən azından. O baxımdan yəni məhkəmə situasiyanı kompleks şəkildə qiymətləndirib ədalətli bir qərar qəbul etməlidir. Yəni qanunvericilik bizə imkanlar verir. Yəni istər yaşayış minimumundan bağlı normalar təsbit olunur, ailə məcəlləsi var, bununla bağlı mümkün münasibətlər var, icra haqqında qanun var. Yəni çoxsaylı normativ sənədlər var. Lakin məhkəmə bütün halları kompleks şəkildə qiymətləndirib əsaslandırılmış bir qərar qəbul edir ki, nə üçün bu qənaətə gəlib. Vətəndaşlar da məhkəmə mübahisələri zamanı kifayət qədər aktiv olsunlar, öz fikirlərini desinlər, hətta məhkəməyə getmək imkanları yoxdur, bir ərizə yazsınlar, araşlarını toplasınlar, məhkəməyə təqdim etsinlər ki, bir sənədləri, sübutları olsun ki, yəni qıraqda danışmağa daha çox meyillidirlər. Nəinki məhkəmə prosesində zalda susub dayanırlar ki, baxın necə istəyirsiz qərar qəbul edin. O necə istəyirsiz qərar qəbul edin, axırda onların əleyhinə qəbul edilir. Ona görə də vaxtında istənilən iddiaya, istənilən sənədə qarşı öz etirazınızı bildirin, bunu çalışın rəsmi şəkildə edin. Sadə bir ərizə yazmağı hər bir vətəndaş bilir yəqin ki, bir məhkəmənin adını qeyd edir və konkret olaraq hansı vəziyyətlə bağlısa onu sadə cümlələr şəkildə yazıb imzalayıb məhkəməyə təqdim edə bilərsiniz. Yəni bunun üçün hər kəs vəkil tutacaq da bir məqam deyil. Yəni aliment ödənişləri ilə bağlı heç vəkillər də o qədər maraqlı deyillər açığı bu cür işləri götürsünlər. Çünki o uşağın haqqıdır, onunla bağlı əlavə hər hansı bir ödənişləri də heç özlərinə rəva bilmirlər. Roman bəy, soruşurlar ki, indi hal-hazırda məhkəmələrə getmək icazəniz varmı? Bəli, çünki vəkillər kollegiyası üzvüdür və istənilən vətəndaşı məhkəmədə təmsil edə bilir. Düzdürmü? Daha sonra bizə suallar ünvanlayırlar, hər birində böyük məmnuniyyətlə səsləndirmək istəyirdim, amma ona qədər. İram, zəngimiz var. Axşamınız xeyir, Elməddin bəy. Salam, Fira xanım. Hardan zəng vurmusunuz bizə? Cəlavadıram. Buyurun, eşidirik sizi. Fira xanım, mənim sualım belədir. Mənim belə deyək, məsəl deyirəm, indi şükür Allah ki, mən heç boşanmamışam, yəni hər şey öz qaydasında da ailəmdə. Nə gözəl. Amma indi də hüququnuzu, haqqınızı bilmək istəyirsiniz, bəli. Nəyə görə məsələn, bax, indi bu dəqiqə mən faktiki 300 manata işləyirəm, həqiqətən işləyirəm, işə düzəlmişəm, işləyirəm. Axı, mən ayrılsam, belə deyəndə 3 uşağım var, ona aliment vermədən sonra, axı mənim pulumu getmir, nə ona yetir. Nə də mənim özümün dolaşıqma yetir. O necə olacaq? Yəni, bu hansı əsasla belə bir qanun verilib? Təşəkkür edirik sualınız üçün. Əlavə sualınız varmı, Roman bəy? O zaman dinləyin. İndi hal-hazırda Elməddin bəy, Roman bəy sizin bütün suallarınızı cavablandırır. Roman bəyə çoxlu mənim salamım var. Təşəkkür edirik, çox sağ olun, salamlarını göndərirsə. Buyurun Roman bəy, Elməddin bəyin sualını cavablayaq. Biz ümumiyyətlə normativ hər hansı bir sənədin qəbul olması yaxud uşağa nə qədər alimentin ödənilməsi rəqəmini müəyyən etmirik. Təbii ki, bunu cənab prezident müəyyən edir, ümumiyyətlə uşaqların yaşayış minimumu ilə bağlı rəqəmləri və bu hər bir əhali üçün, hər bir fərd üçün keçərlidir. Yəni o rəqəm respublika üzrə müəyyənləşdirilir. Lakin əhalinin hər hansı bir kateqoriyasının gəliri olub olmaması məsələsi isə bu spesifik bir məsələdir. Yəni bir insanın gəliri
biri aylıq 3000 manat da ola bilər, 5000 manat da, digərinki isə 300 manat da. Bu minimal rəqəmdir. Yəni 170 manatın müəyyən olunması hər bir uşaq üçün bayaq qeyd etdiyim kimi minimum yaşayış təminatıdır. Yəni minimum səbətin ödənilməsi üçündür. Və bu rəqəmin qəbul olması hər kəs üçün məcburidir. Yəni rəqəmi biz dəyişdirə bilmərik təbii ki. Bizim spesifik bir subyektiv bir qərar qəbul etmək iqtidarında da deyilik. Lakin işin hallarından asılı olaraq rəqəm daha aşağı da müəyyənləşdirilə bilər. Yəni 300 manat da müəyyənləşdirilə bilər. Daha aşağı rəqəmlər də müəyyənləşdirilə bilər. Lakin məhkəmələrə də tövsiyə olunur ki, bu cür qərarlar verməsinlər. Çünki əks təqdirdə o uşağın ehtiyaclarını ödəmək mümkün deyil. Roman bəy, Ayşər xanım sual ünvanlayır ki, birgə nikahdan alınan mülkdən arvada nə düşür və əgər qeydiyyatı yoxdursa arvadın və ya uşağın, yəni yoxdursa nə düşür? Mən qeyd etmək istəyirəm ki, nikah pozulduğu halda aliment məsələsidir, əmlak bölgüsü ilə bağlı məsələlərdir. Təbii ki, bunlar da məhkəmə icraatına qəbul olunur və mübahisələndirilir. Əgər şəxs öz adına, yəni ər və ya arvad öz adına əmlak əldə edibsə, bu zaman o nikah dövründə əldə olunmuş əmlak hesab edilir, ümumi birgə mülkiyyətə aiddir, nikah pozularkən də bərabər paylarda bölünür. Yəni, uşaqlara xüsusi belə deyək, pay düşmür. Bəzən fikirləşirlər ki, əgər 2 uşaq da məndədirsə, 4-də 1 pay ataya veriləcək, yerdə qalan pay anaya veriləcək. Yəni, belə bir hallar mövcud deyil, lakin üstünlük verilə bilər müəyyən qədər ki, o payların bölgüsü zamanı ki, əsas pay anaya verilsin ki, onun yanında digər şəxslər də var, az yaşlı uşaqlar da var və s. Yəni, paylar adətən bərabər bölünür. Lakin qeyd etməliyik ki, nikah dövründə əldə olunan bütün əmlaklar heç də bölünmür. Məsələn, ataya vərəsəlik qaydasında əmlak qalıbsa, o nikah dövründə əldə olunmuş əmlak deyil. Yaxud ona bir dostu, qohumu və ya digər şəxs tərəfindən bağışlanma müqaviləsi əsasında bir əmlak verilibsə, təbii ki, bu da nikah pozulduğu təqdirdə birgə əmlak sayılmadığına görə pay bölgüsünün predmetinə daxil edilmir. Cəmaat nə deyir? Gəlin görə cəmaat nə deyir? Mən Orucova Aynura Osman qızı, mən boşanmışam, bir uşağa 136 manat aliment kəsilib. Hal-hazırda mənə 540 manat borcu var, ödəmir. Və boşananda mənim mebil cehizlərimi vermədi. Keçmiş həyat yoldaşımın Ali Məhkəmənin qərarı ilə 2700 manat borcu var. Qərar icra olunmur, bununla bağlı Ədliyyə Nazirliyinə şikayət etmişəm. Heç bir nəticə yoxdur, nə edə bilərəm, mənə kömək göstərin, xahiş edirəm. Təşəkkür edirəm sualınız üçün. Əgər məhkəmənin qanunu qüvvəyə minmiş qərarı vardırsa, təbii ki, bu icra olunmalıdır. Yəni, hər hansı bir qanunun əsas yoxdursa icraya möhlət verilməsi ilə bağlı. Bu qərar icra olmalıdır. Bəlkə borclu Azərbaycanda deyil bu səbəbdən, yaxud həbsdə olması səbəbindən və digər səbəblərdən ola bilsin ki, o qərarın icrası mümkün deyil. Siz hər bir halda əsaslandırılmış bir qərar əldə etməlisiniz ki, nə səbəblə icra sənədi icra edilmir. Və bu cür məlumatı əldə etdikdən sonra əgər icra məmurunun hərəkətlərində özbaşınalıq görsəniz, icra məmurunun hərəkətlərindən şikayət verəcəksiniz. Qarşı tərəfin qərəzli şəkildə öz əmlaklarını gizlətməsi və digər hallar vardırsa, bununla bağlı ərizə şəklində müraciət edə bilərsiniz. Məhkəmə nəzarəti qaydasında həmin icra sənədinin icrasının təmin olunmasına bağlı operativ şəkildə tədbirlər görülə bilər. Hər bir halda isə yuxarı instansiyalar, yəni Ədliyyə Nazirliyinə, İcra Baş İdarəsinə müraciət etməniz və məsələnin ciddi şəkildə nəzarətə alınmasına bağlı xatırlatma məktubları göndərməniz effektiv olar. Yəni hər bir halda sizin müraciətiniz boş olmamalıdır. Yəni cavab olmalıdır bununla bağlı. Və o cavabda da artıq məsələlər öz əksini tapacaqdır. Gəlin görək cəmaat nə deyir? Cəmaat deyir ki, evlənib deyir, daha sonra əziyyət çəkməkdənsə subay qalmaq daha yaxşıdır. Digər bir dinləyicimiz isə deyir ki, mənim atam özü vəkildir, ona görə vəkilə ehtiyacım yoxdur. Nə xoş bizə, görürsünüz ki, artıq qayda qanunları hər şey vaxtında bilirsiniz. Digər dəyərli dinləyicilər, burada nəzərinizə çatdırım ki, Instagram üzərindən canlı yayımdan Firocəlimə rəsti rəsmi Instagram hesabına siz də hal-hazırda göz gəzdirə bilərsiniz və canlı yayımıza qoşularaq suallarınızı birbaşa ünvanlaya bilərsiniz. Əgər mən məhkəmədə hakim işləsəydim, mən çalışacaqdım ki, heç bir cütlük boşanmasın. Çünki uşaqlar əziyyət çəkməsin, gözləri də yaşlı qalmasın. Gözəl sözdür, amma nə edək ki, bəzən olur ki, bir-birinə yola gedə bilməyən cütlüklərin deyilə əziyyətini uşaqlar çəkir. Davam edirik dostlar, hal-hazırda ekspert zamanındasınız. Mikrofon qarşısında mən Fira Cəlilova və əlbəttə ki, ekspert qonağım Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü vəkil Roman Qaraşov. Firam, zəngimiz var.
Axşamınız xeyir, Anar bəy. Axşamınız xeyir. Hardan yığmısınız bizə? Bakı şəhərindən. Buyurun, eşidirik sizi, Anar bəy. Deməli, mən nə soruşacağım vəkildən? Deməli, mənim o vaxtı 2009-cu ildə bir nəfərlə şərikli biznes qurmuşuq. Sonra elə oldular ki, ikimiz yaxşı gələndə şərik tərəf aralaşdı məndən, hər öz payına düşəni götürdü, başladı işləməyə. Ondan sonra, biraz keçəndən sonra 2011-ci ildə başladı məndən ora bura şikayət eləmək, o şey işləyəmədi özü tək. Başladı şikayət eləmək ki, mənə aldatdın bu işi, saldın, mən belə elə. İçim aralaşdıq biz, sonra bu dövlət orqanlarına başladı məndən şikayət eləmək. Bir-bir orqanlarda getdim, ərizə yazdım, izahat yazdım, ora bura hamısında aydınlaşdırdı ki, heç bir şey yoxdur. Yəni, hamısında elə çıxıb gedirdim. Ən axırda, bu bandıta belə məndən şikayət elədi. Orada da baxıldı işimə, yenə həmin şey. Sonra belə bir razılığa gəldik ki, orada onun payını düşəni də mən öz üzərimə götürürəm. Ay bayımına 8.000, 10.000 arasında ödəyirəm. 150.000 manat var idi aramızda sözlə. Onu mən bağlayıram birlə. Elə də oldu, bağladım. Mən çıxdım, getdim Moskvaya. 2013-cü ildə mən Bakıya qaydandı. Mən aeroportda tutdular ki, istinad üzrə məhkəmə qərarı var, borc var. 2013-cü ildə həmin şəxs məndən yenidən həmin borcla əlaqədə şikayət edib məhkəməyə. Məhkəmə 150 min aramızda olan borcu 318 min faiz gəlib üstünə qərar çıxardıb mənə qarşı. Mən təzdən apellyasiya məhkəməsinə verdim, Şirvan apellyasiya məhkəməsinə. Şirvan apellyasiya məhkəməsində mənə o təqdim oldu, hansı ki sənədlər var idi aramızda razılaşmalar, ay-bay ödənişlər yoxdur. O sənədləri təqdim edəndən sonra məhkəmə həmin sənədləri, məbləği, çıxdı ofşi çıxarılan məbləğdən, dedi təzdən sizin qaldı 168 min borcunuz. O vaxtdan bu vaxtaca mənim də Moskvada biznesim var idi, Dubai'da biznesim var idi. Ölkədən çıxışımı bağladılar, mən ölkədən çıxanmadım. Plus işləmək qabiliyyətim yok, ikinci qorfu əlləm özümdə, qaldım ağzımızın da gedəmədim. Bündə də bir qərarlar çıxardılar mənə qarşı. Nə biləm, ödənişlə alaqadadır. Mənə hansı ki, ödənişə var şey yoxdur, nə də hazırdan da işim yox idi o barədə. Mənim işim Rusiyadaydı, o işimdən də oldum hamısından. İndi bu nə qədər qərar düzdü ki, mən aramızda 150 min məbləğ olub. Bu bir, ikinci 150 min məbləğ ödənib, mən olmayan məhkəmə qərar çıxardım. 150 min məbləği faiz gəlib üstünə və 2008-dən 2013-dən 310 min qərar çıxardım. İndi nə edə bilərik, Roman bəy? Məsələ aydın deyək, suallarınız var. Suallarımızdan biri odur ki, ümumiyyətlə, sizin aranızda borc münasibətləri yox idisa, yaxud da ki, ödəniş yox idisa, nə üçün razılığa gəldiniz ki, mən sizə bu qədər məmnun oldum? Bizim aramızda heç bir müqavilə yox idi, qurduğumuz işə əlaqədar. Prosta bir kişi kimi mən qoyduğumuz məbləği hər birimiz boynumuza alırdıq. O boynunu almasa da mən boynumu alırdım ki, o bu qədər qoyub, mən bu qədər qoymuşam. Aralaşmışıq, babayı numusaqlaşırız demişkən, aralaşmışıq. Sonra bunlar 2 il üçün mənsiz bir şey işləyəndə, hər özünkin işləyəndə işləyənmədilər, bacarmadılar. Ondan sonra ora bura başladılar şikayət eləmək. Hər bir orqanlarda olmuşam, daha üzərində orqan qalmıyor, hamısını getmişəm. Ərzəmizi yazmışıq, onun yanında özdə həmişə razı olmuşam ki, yazmaq ki, o da gəlsin. Sonra deməsinlər, sən o olmayanda ərzə izahat yazırsan ki, o başqa söz deyir, sən başqa söz demişəm, həmişə o da gəlsin ki, mən dedikcə, deyilsin, səhvəm üçün mən o düzəldəcəm. Aydındır, çox sağ olun, sağlığınız üçün. Həmişə də olub. Axırda da həmin orqanda, mən dediyim orqanda, təşəkkür cinayətdir baş idarəsində, orada mənə izahat yazdırmışam. Razılığa gəlmişik ki, o da necə razılığa gəlmişik, məndən önce xahiş eləyiblər ki, bu adam da orqan qoymayıb şikayət etmək, biz də bezmişik. Gəl bundan razılığa gəl, ay bay ödəniş elə. Mən də inandım, elədim ay bay ödənişi, mən orqandan yenə də heç bir problem yoxdur, çünki o mənə yazdı, kağız verirdi ödəniş barədə. İndi mən gəlirdim, ödəyirdim, o şəxs də gəlirdi mənim yanımda, pulu götürürdü, ay bay, pol çəkirdi, gedirdi. Təşəkkür edirik, indi çalışacaq sizin sualınızı cavablayaq. Çox sağ olun, Anar bəy, zəhmət olmasa dinləyin. Buyurun, Roman bəy, Anar bəyin məsələsini aydınlaşdıraq. Bəli, ümumiyyətlə, mövzudan biraz kənarlaşsaq da bu sual cavablandıracağım. Çünki görünür vətəndaş illərdir, artıq 10 ilə yaxındır ki, bu problemlə üzləşib və davamlı olaraq əziyyət çəkməkdədir. Qeyd etməliyik ki, istənilən hüquqi problemlə bağlı
problemin lap əvvəlində, yəni iddia qaldırılmamışdan, hər hansı bir qərarlar qəbul olunmamışdan vəkilə müraciət etmək lazımdır, hüquqşünasla məsləhətləşmək lazımdır. Ona görə ki, vətəndaş əgər özü etiraf edici ifadəsini verirsə, razılığa gəlirsə, bununla bağlı təbii ki, notarial sənədləri olmalı idi və digər sənədləri olmalı idi. Hansı ki, vaxtında o müdafiə taktikasını o şəkildə qurmaq lazım idi ki, vətəndaş sonrakı situasiyalar, yəni ölkədə olmadığı halda onun barəsində qərar çıxarılır, necə bu qərar çıxarılır. Əgər şəxs vətən qiyabi icraat qaydasında baxılıbsa, vətənə qayıtdıqdan sonra həmin məsələ ilə bağlı apellyasiya məhkəməsində, ali məhkəmədə bu işi araşdırmaq lazım idi və digər tərəfin sənədi sübutları nədən ibarət? Yəni sübutsuz hər hansı bir qərar qəbul olunmur. Təbii ki, burada kifayət qədər pozuntular var, mövcuddur. Hər bir halda isə məhkəmə qərarı icra olunmalıdır. Ona görə də belə olan təqdirdə icra sənədinin özünün mübahisələndirilməsi yox, çünki o məhkəmə artıq Azərbaycan dövləti adından o qərarı qəbul edib. Ona görə də icra məmurluq xüsusi bir hal yoxdur. Yəni o qərar icra olunmalıdır hər bir halda. Lakin işin faktiki halları ilə bağlı, hüquqi halları ilə bağlı yenidən bu mübahisə, əgər hüquqi imkanlar tükənməyibsə, təqdim olunan sənədlər əsasında biz onu müəyyənləşdirə bilərik. Yenidən müraciət edə bilər və mübahisələndirilə bilər məsələ. Facebook hesabımızda da suallarımız var. İstəyirəm böyük məmnuniyyətlə onları da səsləndirim. Ləman Novruzova sual ünvanlayıb ki, 2 aydır uşaq görüşü verilir, 8 aydır aliment kəsilir. İcraçı alimenti alıb vermir uşağa. Uşaq görüşü vaxtı gələndə polislərlə evimizə gəlir. İcazəsiz evimizdə çəkiliş aparır. Alimenti deyəndə isə deyir ki, aliment verməyəcək, amma uşağı alıb aparacam. Anlamadım, məsələ nədir? Ümumiyyətlə, qısa olaraq edelim ki, bəli, faktiki vəziyyətdə tam izah olunmayıb, ziddiyyətli məqamlar çıxır ortalığa, amma bəzən valideynlər uşaqla ünsiyyət hüququnu aliment məsələsi ilə qarışdırırlar. Bunlar ayrı-ayrı icraat qaydasında baxılan işlərdir. Hər birinin icra sənədi fərqlidir və hər bir icra sənədi orada göstərildiyi kimi icra olunmalıdır. Yəni, aliment ödənilmirsə, onunla bağlı tədbirlər görülməlidir və borclu tələbkar kimlərdirsə, bununla bağlı məsuliyyətləri var. Eyni zamanda o demək deyil ki, əgər aliment ödənmirsə, digər sənədin də icrası gecikdirməlidir, yaxud ləğv olmalıdır. Hər bir halda bunlar ayrı-ayrı qərarlardır və ayrı-ayrı şəkildə icra olunmalıdır. Lakin tərəflər hər bir halda bilməlidirlər ki, bunlar bir-biri ilə bağlı məsələlərdir eyni zamanda. Çünki hər ikisinin tərəfləri eynidir, yəni valideynlər eynidir, borclu və tələbkar tərəfləri eynidir və uşağın mənafeyi məsələsi önəmlidir. Ona görə də ən azından uşağın mənafeyi baxımından məsələyə yanaşaraq problemi qarşılıqlı razılaşma əsasında həll etsinlər. Belə olan təqdirdə isə nə polisin, nə icra məmurunun mənzillərə gəlməsinə belə ehtiyac qalmayacaq. Dostlar, nəzərə çatdım ki, şəhər telefonumuz 012-565-4101-dir. Bir də təkrar edəm, 012-565-4101. Deyirəm, zəngimiz var. Axşamınız xeyir, Mayil bəy. Axşamınız xeyir. Hardan yığmışsınız, Mayil bəy? Bakı şəhərinə yığmışam. Buyurun, eşidirik sizi. Xanım, bir dənə sualım var, bu sualım mənim bacıma görədir. Bacım yoldaşımdan ayrılıb 5 ildir, 3 uşağı var. Birinci qrup 50 idi bunun yoldaşı, ayrılıblar. Məhkəmə bunları, məhkəmə 50 manat pul kəsib bu şey, aliment haqqı da. Bu nə qədər kəsilməlidir 2 uşağa görə aliment haqqı, o sual verdim onlara. Birinci qrup 50 idi yoldaşı. 50 manat pul kəsib buna, 50 manat pul ödəyirdi. Aliment haqqı. Hər uşaq üçün 50 manat ödənilir, yoxsa necə? Qarışı 50 manat pul kəsib buna, 50 manat pul ödənilir. Birinci qrup 50 idi o. Soruşur ki, vəkil soruşur ki, Maya bəy, hər uşağa 50 manat, 50 manat kəsib, yoxsa ikisinə bir... Bir dənə 50 manat, bir dənə 50 manat. İki uşağa ümumilikdə 50 manat. Bu işə harada baxılıb, hansı məhkəmədə baxılıb, Bakıda yoxsa rayonların birində? Rayonda baxılmışdı, biz bitirməyəcək sual verir. Bu, əvvəl bizim istəməzdə bu çox əziyyət etsin. Nə qədər ayrılmalıdır, bir dənə mən o maraqlanam ki, nə qədər pul kəsilməlidir, şu uşağa görə birinci qrup 50 idi, həm yoldaşı da. Nə qədər pul ayrılmalı, mən o soruşmaq istəyirəm. Burada borclu əlildi, yoxsa qarşı tərəf, tərəfkar? Yəni... Borclu əlildi, borclu, yoldaşı əlildi. Aydındır. Çox sağ olun. Təşəkkür edirik sualınız üçün, Mali bəy. Ümumiyyətlə qeyd etməliyik ki, əgər aliment ödənişləri məsələn 10 il, 12 il, 15 il bəzən davam edir, çünki az yaşlı körpə 18 yaşına çatana dək bu ödənişlər davamlı xarakter daşıyaraq ödənilməlidir. Belə olan təqdirdə də birinci məhkəmə qərarı axıra qədər qüvvədə olmur. Yəni, məsələn, 50 manat, 70 manat, 100 manat belə qəbul olunubsa, zaman keçdikcə artıq yeni qərarın qəbul olması zərurəti yaranır.
Bu halda alimentin artırılması ilə bağlı ilkin məhkəmə qərarını qəbul etdiyi məhkəməyə müraciət olunur ərzəylə alimentin artırılması ilə bağlı və buna müvafiq olaraq qərar qəbul edilir. Hər bir halda 25 manat bir uşaq üçün əgər aliment müəyyənləşdirilibsə, təbii ki bu çox kiçik rəqəmdir. Əlilliyi və digər məqamlar nəzərə alınaraq minimum bir rəqəm müəyyənləşdirilə bilər. Məsələn 150 manat, 200 manat, amma 50 manat ağlabatan rəqəm deyil yəni heç bir halda. Məncə düşündüm ki Mahir bəy siz bu işi belə qoymayın mütləq bacınızda müraciət edin ki müraciət etsin vəkilə, yəni Bakıdadırsa Azərbaycan Respublikasının vəkillər kollegiyası vəkil Roman Qaraşa müraciət edə bilər ki hüquqları bərpa olunsun. Çünki bir uşağa görə 50 manat ümumiyyətlə aliment çox gülünc bir məbləğdir. Hal-hazırda minimum aliment nə qədər? 150 manat, 170 manat. 170 manatdır hal-hazırda. Lakin həmin şəxsin 50 olması və digər səbəblər nəzərə alaraq minimum 100 manat məbləğində də müəyyənləşdirilə bilər. Bir də soruşum bir məqam, çünki bayaq bir dinləyicimiz onunla bağlı ünvanlamışdı sualı ki, belə ki, deyək ki, 4 il 5 il bundan öncə boşanıblar, aliment o vaxtı 150 manat müəyyənləşib, indi isə aliment dəyişib, yenidən məhkəməyə verib bu alimenti qaldırmalıdır. Bəli, hər bir halda ilkin məhkəmə qərarının qəbul olunan məhkəməyə köhnə qərarı təqdim etməklə eyni zamanda ərizə ilə müraciət etmək ki, nə əsasla 170 manat istəyir, bəlkə də həmin şəxs 200 manat daha yüksək aliment ala bilər. Bu zaman sübutlar təqdim etməlidir. Yəni vətəndaşın artıq əvvəllər məsələn iş yeri olmaya bilər, hal-hazırda yüksək gəlirli bir işdə çalışa bilər. Bu zaman müraciət edib bir uşağa görə əmək haqqının 4-də 1 miqdarında, 2 uşağa görə isə 3-də 1 miqdarında alimentin müəyyən olunmasına bağlı qərar qəbul etdirə bilər. Diram, zəngimiz var. Axşamınız xeyir. Axşamınız xeyir. Elvin bəy hardan yığmısınız? Mən Bakıdan. Bakıdan. Buyurun Elvin bəy, eşidirik probleminizi. Xanım, bir dənə söz soruşmaq istəyirəm bu qardaşımızdan bir söz soruşmaq. Mən 11 ildə ayrılmışam. 11 ildən sonra elə bir ki, mənim uşaqlarım böyükdür. Mən ikinci dəfə təzədən ailə qurmuşam. O biri ikinci uşaqlarım balaca. Mən elə bir ki, ayda 100 manat kəsmişlər 11 il bundan qabaq. Özüm də yəni hardasa kimisə yanında işləyirəm. Ayda nə 350 400 manat maaş alıram. Onu aliment tərzindən iddia verib, uşaqlar böyük olandan sonra problemi böyükdür, nəmdən problem böyükdür, onu verin mənə, birini verin mənə, birini səndə qalsın. Bu yaxınlarda tərzindən aliment kəsdilər, elə bir ki, hər uşağa gedik. Yəni, mən faktik olaraq deyirəm ki, yəni 4 manat ayda maaş alınır. Yəni, maaşa əsasən, maaş da deyil, elə bir gün dəli izdənli işində, günə nəm 12 olur, 10 olur, 8. 8 manat olur, yəni az olur. Yəni öz indiki aləmi gücdən saxlayıram, alimenti də gücdən verirəm 100 manat. Yəni kəsdilər o alimenti. Mən indi vəkil qardaşdan soruşmaq istəyirəm, bu necə Buyurun Roman bəy, Elvin bəyin sualını cavablayaq. Ümumiyyətlə, alimentinin artırılması və azaldılmasına bağlı qaydalar mövcuddur. Həmin qaydalara əsasən, əgər şəxs yeni nigaha daxil olubsa və onun himayəsində az yaşlı övladları varsa, bu zaman alimentin azaldılması məsələsinə baxıla bilər. Lakin qeyd olunan situasiyada 100 manat aliment ödədiyi halda hal-hazırda daha da artırılaraq 170 manata çatdırılması məsələsi vardır. Təbii ki, qərardan narazı çıxırsa, yuxarı instansiya məhkəməsində, yəni apellyasiya məhkəməsində sübutlar təqdim edərək, yəni yeni nigaha daxil olması, az yaşlı uşaqların olması və s. bu kimi halları məhkəmənin nəzərinə çatdıraraq alimentin azaldılmasına nail ola bilər. Vətəndaş deyir ki, gündəlik gəlirlərin məsələn 8 manatdır, bəzən daha yuxarı aşağı da olur. Lakin bunlar rəsmi gəlirlər deyil, ona görə də onu sübut eləmək də çətindir məhkəmə proseslərində. Ona görə də çalışın ki, işinizi də rəsmiləşdirəsiniz ki, bu araşlarla və digər sənədlərlə məhkəməyə həmin sənədləri təqdim edə biləsiniz. Diram, zəngimiz var. Tamil xan, axşamınız xeyir. Axşamınız xeyir. Harada zəng vurmuşsunuz bizə? Cəbrayıl rayonundan. Cəbrayıl rayonu. Buyurun, eşidirik sizi Tamil xan. Deməli, xanım, biz 2016-dən boşanmışıq. Hal-hazırda aliment alıram. Yoldaşım gəmidə işləyir, aliment alıram. Amma mənim üçün maraqlıdır, 18 yaşı tamam olan kimi aliment kəsilir, yoxsa elə bir ki, uşaq universitetdə oxuyanda davam edir. Təşəkkür edirik. Çox sağ olun, Tamil xanım, sualınız üçün. Buyurun, Roman bəy. Aliment ödənişlərinin 18 yaşına dək ödənilməsi, yəni 18 yaş tamam olandan sonra artıq aliment ödənişlərindən söhbət getmir, lakin uşağın xərclərinə bağlı, məsələn, yetkin yaşına çatmayan şəxsdirsə, vətəndaşlar bilsinlər ki, onların sağlamlığı ilə bağlı və digər kənar xərcləri olarsa, bunların yarısının qarşı tərəfdən tələb edilməsi imkanları var. Bu yaxınlarda apellyasiya məhkəməsi tərəfindən bir qərar qəbul olunmuşdu, orada
təhsillə bağlı xərclərin yarı-yarıya bölünməsi məsələsi öz əksini tapmışdır. Yəni qanunvericiliklə bir mənalı olaraq aliment ödənişlərinin 18 yaşa qədər müəyyənləşdirilib. Lakin orada elə bir situasiya yaranmışdır ki, artıq o xərclərin qarşılıqlı olaraq, yəni digər valideynin də üzərinə qoyulması məsələsi öz əksini tapmışdır. Lakin bu presedenti hüququ yaratmır. Yəni bütün məhkəmə təcrübəsi üçün vahid norma deyil. Vətəndaş bilməlidir ki, ödənişlər üçün son müddət 18 yaşdır. Lakin qarşı tərəflərin ya könüllü razılığı əsasında, əgər mümkün deyilsə, məhkəmə qaydasında həmin xərclərin bərabər paylarda bölünməsi məsələsinə bağlı iddia qaldıra bilər. Cəmaət nə deyir? Gəlin görə cəmaat nədir? Instagram üzərindən burada canlı yayımdayım. WhatsApp üzərindən də yazdıqlarınızı oxuyuram və Facebook üzərindən də yazdıqlarınızı oxuyuram. Facebook üzərindən Könül Zakir qızı yazıb ki, bəs aliment ödənmirsə hara müraciət edək? Artıq 1000 manatdır aliment yığılıb, ata ödəmir. İcraçı da deyir ki, işi yoxdur ona görə. Aliment ödənişlərinə bağlı ilk növbədə icra məmurunun elə özünə rəsmi müraciət etmək lazımdır. Daha sonra icra və probasiya xidmətinin həmin rayon şöbəsinə, Ədliyyə Nazirliyinin icra baş idarəsinə, Nazirliyin təbii ki, aidiyyəti kuratoruna və digər, yəni qaynar xəttinə müraciət etmək olar. Yəni imkanlar əslində kifayət qədər var. Lakin siz israrlı olmalısınız hər bir halda o ödənişin alınması ilə bağlı. Çünki nəzərinizə çatdırım ki, məhkəmələrin də iş yükü həddindən artıq çoxdur və hər bir icra məmurunda yüzlərlə belə alimentlə bağlı işlər olur. Adətən problemli işlər xüsusi nəzarətə götürülür. Ona görə də o problemli iş olması barədə icra məmurunu da elə vaxtında məlumatlandırmaq lazımdır. Yəni şikayət ərizəsində onlara müraciət etmək lazımdır. Mənim bacım 5 ayının gəlinidir. Qarşı tərəf indi boşanmaq istəyir. Amma bacımın qarşı tərəflə nikah zamanı ev alınıb. Ev qarşı tərəfin öz adındadır. Yəni birlikdə alıblar. Lakin evi bank vasitəsilə götürüblər. İndi bilmək istəyirəm ki, boşanmaq zamanı həmin evdən bacıma pay düşür, yoxsa yox. Amma uşaqları yoxdur, həmin evdə bacımın qeydiyyatı yoxdur. Bir də qarşı tərəf anası bacımın bacımın qızlarının və s. cehizlərinə əl qoyublar. Qızılları və... Nə etməliyəm? Ümumiyyətlə, münaqişəli ailələr, yəni bu cür nikahın pozulması ərəfəsində olan ailələr bilməlidirlər ki, və hər bir halda cehizlik əşyalardır, qızıl zinət əşyalarıdır. Bunlar qadına məxsus olan əmlaklardır. Lakin bunun şəkilləri, video görüntüləri və digər sübutları olmalıdır. Yəni həmin əşyanın həmin mənzildə olmasına bağlı ən azı bir fakt təqdim etməlidirlər ki, məhkəmə də inansın. Çünki bəzən vətəndaşlar sui-istifadə hallarda edirlər. O əşyalar götürdükləri halda yenidən qarşı tərəfə qarşı iddia qaldırırlar qərəzli şəkildə. Yəni bu cür hallar da olur. Ona görə hər bir halda o sübutları toplayaraq müraciət etmək lazımdır. Kreditdə olan ev yaxud nikah dövründə alınan əmlakla bağlı isə ödənilən xərclər çərçivəsində, yəni o evə ilkin ödəniş verilib, aylıq müəyyən ödənişlər həyata keçirilib, yəni onun məbləğinə mütənasib olaraq yarı-yarıya bölgüsündən söhbət gedir. Bununla bağlı isə ayrıca əmlak tələbinə dair iddia qaldırmaq lazımdır. Cəmaət nə deyir? Salam, mən 150 manat aliment alıram və yenidən ərizə versəm 170 manat edə bilərəm, yoxsa qarşı tərəfin imkanı yaxşıdır? 35.01 yazır. Bir ki, alimentin artırılmasına bağlı ilk məhkəmənin hansı məhkəmədə qərar qəbul olunubsa, həmin məhkəməyə ərizə ilə müraciət edin alimentin artırılmasına bağlı və əlinizdə hər hansı bir fakt, sübut varsa gəlirlərin artmasına bağlı, onu da təqdim etsəz, məhkəmə bunu sübut kimi qiymətləndirəcək və alimentin artırılmasına bağlı qətnamə qəbul edəcək. Diram, zəngimiz var. Axşamınız xeyir, Azad bəy. Axşamınız xeyir, xanım. Hardan yığmısınız bizə? Xanım, biz Bakıda yaşayırıq. Mənim sualım vəkilədir. Biz Bakıda yaşayırıq, ancaq Xaçmaz rayonunda bizim evimiz var. Alo. Bəli, bəli, eşidirik, buyurun. Xaçmaz rayonunda bizim evimiz var. Biz istəyirik ki, Xaçmaz rayonuna gedib gələk də, sonrasa bizə müəkkəti də qeydiyyatı alsınlar. Necə eləyək, hara müraciət eləyək ki, biz... Nə məqsədlə getmək istəyirsiniz ümumiyyətlə? Müəkkəti. Nə məqsədlə getmək istəyirsiniz, vəkil soruşur sizdən? Evimiz var da bizim, istəyirik gedək evimizə, baxaq görək nə var, nə yox. İndi biz Bakıdan çıxa bilmirik, istəyirik ki, evimizə gedək, Xaçmaz rayonuna. Qeydiyyatınız isə Bakı qeydiyyatı, düzdür mü? Bəli, bəli. Təşəkkür edirik sualınız üçün, Anar bəy, çox sağ olun. Buyurun, Roman bəy. Sərt karantin rejiminin tətbiqi ilə bağlı təbii ki Bakı, Sumqayıt və digər böyük şəhərlərdə məlumdur ki, ümumiyyətlə şəhərdən giriş çıxışına bağlı qadağalar tətbiq olunub. Yalnız məhdud səviyyədə bilirik ki, bu giriş çıxış təmin olunur.
Hazır ki qanunvericiliyə əsasən, normativ sənədlərə əsasən, operativ qərargah tərəfindən qəbul olunan qaydalara əsasən isə şəhərdən hər hansı bir çıxış və giriş bu hallarla bağlı, yəni məhz orada eviniz olması səbəbindən getmənizlə bağlı heç bir norma yoxdur. Yəni şəhəri tərk edə bilməzsiniz. Nuray soruşur ki, evli olduğu halda xanım atası ev bağışlayan kişi, bir saniyə, kişi ev tələb edə bilərmi? Hə, evi olduğu halda xanım atası ev bağışlayıbsa, xanıma ev bağışlayıbsa, kişi ev tələb edə bilərmi? Əgər xanıma bağışlanan ev məhz bağışlanma müqaviləsi ilə rəsmiləşdirilibsə, bəzən bağışlamanın alqı-satqı müqaviləsi şəklində rəsmiləşdirilər. Bu halda bölgü predmeti olur, paylı mülkiyyət olur. Lakin məhz bağışlama müqaviləsi ilə atadan verilən ev, ata tərəfindən həmin xanıma ev verilibsə, o mübahisə predmeti olsa belə məhkəmə sizin xeyrinizə qərar qəbul edəcək, yəni bölünməyəcək. Lakin digər əmlak, nikah dövründə əldə olunan əmlak təbii ki, mübahisələndirilə bilər və bölünə bilər. Salam, mənim yoldaşım ölüb, ərə getdiyim evdə bacılarına qalır. İndi mən orada yaşamaq hüququm varmı, yoxsa yox? Ümumiyyətlə, yaşayış sahəsindən istifadə hüququ da elə əmlak xarakterli münasibətlər olduğuna görə 3 il ərzində onunla bağlı qərar qəbul olunmayıbsa, təbii ki, bu hazırki dönəmdə mübahisələndirilə bilməz. Lakin uşaqların orada vərəsəliklə bağlı münasibətləri var. Mən bunu vətəndaşların nəzərinə çatdırmaq istəyirəm ki, nikahı pozulan ailələrdə ata məsələn adətən ayrı yaşayır, lakin ata vəfat etdikdən sonra onun müəyyən əmlakı qalır. Yeni ailə qursa da və digər hallar mövcud olsa da, yəni onun müəyyən əmlakı, miras əmlakı qalır. Onunla bağlı vərəsəlik işi açıldığı təqdirdə siz də iddiaçı qismində iştirak etsəz, müəyyən pay ala bilərsiniz. Aha, daha sonra deyir bir dinləyicimiz soruşur ki, karantin bunları keçək. Aha, xayiş edirəm cavablandırır. 150 manat ödəyir, imkanım yoxdur. Bu bayaqki bir suala da cavab edir. Eyni zamanda bu suala bağlı müraciət eləmişlər. Yəni 170 manat eləyə bilərəmmi? Bəli. Roma bəy dediyi kimi məhkəməyə müraciət eləyərək edə bilərsiniz. Mən baxıram ancaq bu mülki məsələlərdir. Və eyni zamanda soruşurlar ki, eşitdim qəzəlin bu xanımın danışdıqları idi. Bu sualları artıq WhatsApp üzərindən də ünvanlamışam. Uşağa 150 manat aliment alıram, amma uşağın səhhətində problem var. Əlavə ödəniş də ala bilərəm. Bəli, mümkündür. Təbii ki, əgər uşağın sağlamlığına bağlı problem varsa, o xərclərin yarı-yarıya bölünməsinə bağlı iddia qaldırıla bilər. Bunun üçün isə reseptləri, müvafiq müalicə kursu keçməsini təsdiq edən sənədləri də məhkəməyə təqdim etməklə əlavə qərar ala bilər. Lakin bunu icra məmuru müstəqil şəkildə etmir. Yəni məhkəmə bununla bağlı qərar çıxartmalıdır. Diram, zəngimiz var. Axşamınız xeyir Azad bəy. Qurban bəy, üzr istəyirəm. Axşamınız xeyir xanım. Hardan yığmısınız bizə? Xanım, nə suallarla zəng eləmişəm. Buyurun, eşidirik. Elədir ki, mən boşanma olur bizdə. Ki uşağa görə, uşağın hər birinə 80 manat verir, mən aliment ödəyirəm. Lakin heç bir işləmirəm, mən gəlirim yoxdur. Yəni, elə bir gəlirim yoxdur, stabil gəlirim yoxdur. Digər tərəfdən evlənmişəm, elə bir ikinci dəfə ailə qurmuşam, bir uşağım da var. Mən bu alimentin aşağı indirilməklə bağlı, yəni müraciət edə bilərəmmi? Bu, yəni bu mümkündürmü? Belə bir şey mümkündürmü? Siz ümumilikdə nə qədər aliment ödəyirsiniz? 80 manat yoxsa? Hər uşağa görə 80 manat. Neçə evladınız var? Bir evladım da yeni qurduğum ailədən deyil. Bəli. Elə bir teza ailədən isə əvvəlki nikahdan neçə evladınız var? Bəli. Əvvəlki nikahdan neçə evladınız var? 2. Hər uşağa görə 80 manat. Çox sağ olun, sağ olun. Amma üzr istəyirəm, digər bir cəhət tərəfdən də mən skleroz xəstəliyi var, ondan da əziyyət çəkirəm. Belə bir iş qabiliyyətim biraz məhduddur, əmək qabiliyyətim çox məhduddur. Təşkil təsdiq edən sənəd var sizin əlilliyinizi? Bəli. Əlilliyinizi təsdiq edən sənəd var? Əlillik yoxdur, belə bir əlillik düşünür, amma xəstəliklə bağlı sənədlərim var. Çox sağ olun, təşəkkür edirik Qurban bəy. Sualı indi Roman bəy cavablayacaq, dinləyin. Buyurun Roman bəy. Ümumiyyətlə, məsələ şəxsin vəziyyətini nəzərə alaq 80 manat məbləğinin müəyyənləşdirilməsi özü bir humanist qərardır. Yəni, ondan daha aşağı qərarın gözləmək belə absurddur, yəni mümkün deyil. Ona görə də elə 80 manat hər uşağa görə ödənişlərin davam etirsə yaxşı olar. Çünki əgər məbləğ böyük olardısa, məsələn, bu zaman artıq yeni iddia qaldırmaq olardı ki, növbəti övladı var, yəni üçüncü övlad da dünyaya gəlib, onu saxlama xərclərindən bağlı, alimenti miqdarının azalılmasına bağlı iddia qaldıra bilərdi. Lakin əsassızdır hazırki dönəmdə, ona görə də o iddia təmin olunmayacaq. Yəni, vətəndaş hər bir halda məhkəməyə müraciət etmək imkanına malikdir, həm artırılma ilə bağlı, həm azalılma ilə bağlı. Lakin hər bir müraciətin özünün əsası olmalıdır, həm faktiki, həm hüquqi, həmçinin də digər sübutlarla deyil.
deyilən sözlər ərzədə qeyd olunan məqamlar öz əksini tapmalıdır. Təşəkkür edirəm Roman bəy. Bir dinləyicimiz onu da səndən sualını cavablayaq. Onunla da efiri bitirək. Bir oğlum var, yalnız deyir ata, yoldaşı rəhmətə gedib, yalnız yetim pulu alır. Yəni atası rəhmətə getdiyinə görə ödəniş alır. Ona sosial yardım düşürmü yoxsa yox? Sırf övlada görə əlavə ödənişlərdən getmir, lakin o yəqin ki tərəflərdən birinin himayəsindədir, indi vəfat edən şəxsə deyil, digər şəxsin himayəsindədir. Bu zaman müraciət edə bilər, onun ümumiyyətlə hər bir vətəndaş bilməlidir, sosial cəhətdən həssas olan az təminatlı ailələr hər bir halda yaşadıkları yer üzrə belə deyə, sosial müdafiə mərkəzləri fəaliyyət göstərir. Həmin mərkəzlərdə qeydiyyatdan keçməlidir, müraciətlər etməlidir. Vaxtaşırı dövlətin sosial proqramlarından istifadə etmək üçün ən azından bir qeydiyyatları olmuş olar. Təşəkkür edirəm Roman bəy. Dostlar, sizin nəzərinizə çatdırmaq istəyirəm ki, hal-hazırda bizimlə canlı yayımda Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü vəkil Roman Qaraşov idi və sizin bütün ailə münaqişələri və məhkəmə prosesləri ilə bağlı suallarınızı cavablandırmağa çalışdı.